Azərbaycan Zəngəzur dəhlizi məsələsindən geri addım atmayacaq. Xüsusilə prezidentin dünənki müsahibəsi zamanı Zəngəzur dəhlizinin yaradılması bizim milli, tarixi və gələcək maraqlarımıza tam cavab verir sözləri rəsmi Bakının bu məsələdə nə qədər qərarlı olduğunu göstərir. Bugün Ermənistanda elə bir təsəvvür var ki, Azərbaycanın Zəngəzurla bağlı mövqeyi sadəcə rəsmi İrəvanı qorxutmaq məqsədi daşıyır. Reallıq isə tam fərqlidir və dövlət başçısının dediyi kimi Ermənistan bunu istəsə də, istəməsə də Zəngəzur dəhlizi açılacaq. Dövlət başçısı Zəngəzur dəhlizi ilə bağlı da fikirlərini bir daha bölüşdü və dəmir yolu işə düşməlidir. Bu iki bəyanatda da qeyd olunub. Amma Ermənistan bu məsələni uzadır və dövlət başçısının qəti fikri budur ki, Ermənistan istəməsə belə biz bunu reallaşdıracağıq, biz Zəngəzura qayıdacağıq. Prezidentin bu fikri dönə-dönə təkrarlanması Ermənistana ciddi bir mesajdır. Üzərinizdə düşəni yerinə yetirin. Yerinə yetirməsəz biz özümüz hərəkətə gələcəyik. Bunun bir psixoloji təzyiq vasitəsi kimi də Ermənistana qarşı istifadə olunduğunu mən düşünürəm. Bu da doğrudur. Çünki Ermənistanda bəzən revanşist əhval-ruhiyyədə fikirlər söylənir. Azərbaycan bugün diplomatik olaraq Zəngəzura qayıdıb. 10 noyabr bəyanatı bu dəhlizin açılmasına hüquqi imkan verir. Qalır bu ideyanın reallaşması ki, o da çox uzaqda deyil. Çünki heç nə Zəngəzurun tarixi Azərbaycan torpağı olduğu və gec-tez azərbaycanlıların bu ərazilərə qayıdacağı gerçəyini dəyişdirmir. Hazırda Füzuli-Horadiz-Ağbənd yolu inşa edilməkdədir ki, bu nəticə itibarilə yol kommunikasiyasını Zəngəzura qədər gətirib çıxaracaqdır ki, ondan sonraki mərhələdə dəhlizdən keçən ərazidə də yeni yol inşası prosesi başlayacaqdır. Bu həm dəmir yolu, həm avtomobil yolu olacaqdır və bütövlükdə regionun iqtisadi, siyasi mənzərəsini dəyişəcəkdir, regionunda inteqrasiyanı təmin edəcəkdir və eyni zamanda iqtisadi baxımından bu kommunikasiyadan istifadə edən bütün tərəflərə real iqtisadi dividendlər gətirəcəkdir. Məsələ ilə bağlı sevindirici xəbərlərdən biri də qardaş ölkədən gəldi. Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlunun sözlərinə görə, artıq Naxçıvanı Azərbaycana birləşdirəcək avtomobil yolunun tikinti gedir. Yolun inşasının dekabr ayında yekunlaşdırılması planlaşdırılıb. Avtomobil yolu başa çatdıqdan sonra dəmir yolunun da inşası həyata keçiriləcək. Bu isə tezliklə Zəngəzur dəhlizinin reallaşması deməkdir. Yılmar Məmmədli, Baku TV.